My life is a party, my home is the club. I party like a rock star, dance until I drop. My life is a party. Sou seu manager do Dinho Estrela Microsoft, onde eu tô sempre Microsoft Games, tá? Bilmediğim bir xəritədəyəm. Və Nədəsən, heç nə çıxmadı, tanıdayım. Dostlar, səhərdən video çıxartmağı yoxlayırıq, ona görə like atın. Belə gedək, gəl. Mənim skrimdən də özənti olanlar var. Onların da hamısına da biz. O səhər getdi. Mənim özəntiləri götürüb, deyirlər. Nə biləm, qıraqlarına Azərbaycan bayrağı qoyulur. Yenə qoyursun başqa, hədə köynəyizə qoyun, nə biləm nə. Onu imeyindir mənim skrimi götürüb editləmək. Adam qılın çıxatı, adam qılın çıxatı, qaç, bir zaman var, öldüm. Ölməmişəm mən, mən qaçıram. Mən də ölməmişəm. Ölməmişəm, qaç. Ender Pro, sənin vəralı bölə. Səsin təkən qaçı, yerin adam! Səsən. Sənsən, nə bu? Qorxdum adamım. Özü görək, bura keçsələr, əsbəcə bir şey düşürürlər. Oha! Golden helmet tapdım. Oha, iyi gini. Bizim fakirliyimiz nə oynadı? Gəl. Allah haqqında oynadı. Neysə, nə? Allah əlinə targıtdan kəsərim səni. Gəl. Video çıxmayacaq sonra. Gəl, video çıxmayacaq. Dostlar, yeni mikrofon almışam bir də. Onu da duyurusun, səsim yaxşı gələcək. Bir də dedim, işqan səsi də gəlir, deyəsən. Makro deyənlər var, deyəsən. Onları da burdan biz düz ataq. Gəl, görək. Aha, qılınç. Niyə mən elə edirsən, baca, bura gəl. Ya, qılınç, oha. Gəl, ağlama, gəl. Gəl. Gəl də. Danın getmir, belə vuranda. Aha, adam. Yox, sən yemişsin. Mən adam döyləmə? Yox. Allah. Şeyə can qutardı, sən vurmaqdan fişin qurudun. Niyə işlədi sən onu boş-boşa? Oha, set. Allahın olsun set. Allah sənə də. Mən götürəcəkdim. Yox, mən qılınc lazım deyə set lazım deyə tirvan atmağa yox mənə. Vurmada vurmalı. Bu istəyirəm da. Bu istəyirəm canım gedir yəni. Aha, yemək. Aha. Anı. Aha, aha. Adını övürəm mən. Oha, istəyir deyə görməyim. Neysəndi? Mən troll deyirəm. Gəlmək. Fiks yaz. Fiyan fiks yaz. Niyax. Fiks. O, sən qoyun uzat. Qostu nədə? Allah. Vurma, Allahın üzrünü vurma. Gəl, gəl, şöy yerə, gəl, şöy. Olsun, vurma nədə? Allahın üzrünü vurma nədə? Nə bə? Döldün, nə deyə? Ortamın bir başlıcağın qaldı. Ala, ye bunu, ala. Oha! Nə dondun sən? Donma, sən də mənə dondun. Lag var. Şey verin, abi. Hədə şey yerə, hədə şey yerə. Dərsən, qabağa da. Yəni, pro. Deyəm, yes, hop. Gəl, orada mən düşünəcəm. Gəlləm. Ala. Uza. Bu nə, deyə 5 dəqiqədə bıraqdır. Aha, yemək. Oranla çıxacaq. Aha, yemək. Qutartdım mən. Bu
ayrılım var. Atan. Ayrılım ha. Bir sıkıca var. Ha. At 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 at. Kandırdım. Hadi kese. Ay 90 birbirimizi yumruklamakla kötüme. Allah korusun atalanmaya kötüdüm. Sevgili yapmalar yüksek. Ne gidiyordu sanın? Oha! Az zaten demirim var, demirim var. Yoktu. Benim de o. Ha bu ne? Zibirlerini atır bana. Ne kadar logu var buraya? O sakal eti. Ben pinga bakarım. Gel al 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 bunları. Sonra oha. Min pingim var. Min pingim var. At his plate de her şeyim hemen. Adam çökme. Öldü. Kur'an'a titri sesini de işittiniz dostlar. Allah'a olduk. Bir de titreledim adama. Bir de adam oldu. Bir de yakışı da. Allah ona sen titre diye bir misin? Sonra adamı kesin de. Bana ne ya? Allah. Adam oldu yakışı. Bana ne ben? Adam oldu. Ben, ben götürdüm. Ay yakışı. Kon... Akşı olsa sen. Hiç şey yoktu. Oğlum ne var ha? Kesen mi yes adamlar? Allah gö... Al da al. Al sen kılınca sen gör. Ben kestim gel itemları götürdü. O yüzden ne yapsan be? Yok ki. Golden Apple istiyorsan. Evet. Hı? Evet. Haradasın? Lütfen. Hah. Ben de iki tane de. İki taneydi birini attım. Zaten iki tane oldu. Hayda. Ne tür adam diyeyim. Bu Allah oklu yaram okum var. Yani lazımsız şeylerimi attıran bir sana belki lazım olur. Baba, ağzımsız şeylerim ben lazım ona. He. Flintim var ha. Hani sen! Zaaa! Allah! Gel B.S. Dönsene! Gel gel gel. Ben istendirme, benimle B.S. eyleme. Eylemeden Allah isterim. Giredem ha. Vurma vur kıyar, vurma öyle. Emel'e zon gitti ya. Oha kabakta adam öldü, dağılırım ben. Anı. İldirim şey oldu. Ben dağılırım. Anı ye. Ses var. Kabakta ildirim şey... Adam, adam. Oha koptu ya. Tatışmır. He bildim yanında o bana vurur. Yemek verdi bana. Yemek? İstiyorsan? O kanızı yoktu senin. Var. Ah. Diyan diyan gel bura. Gel bura. Lan. Götür onu. Yak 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 şansın. Bak. Oha yak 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 yak. Senin mikrofondan danıştın da hala. Orada. Mırt video oldu. Mırt. Güzel babın başında. Oha. Oha. Oha o neydi? Hayatımdaki boost'u attım. Gel buradan bir yol. Aha. Şöyle. Biri. Adam. Adam dalda adam var. Al. Deathmatch başlıyor. Ha. Bak, ben bildim adamı öldürürsen sonra direkt alarsan ben he. Bak öyle şey yoktu. Bak kim öldürdü direkt almasın. Ya vallahi ben dalabilirim. Ben de sana danışmıyorum. İyi yok. Yok ama olsa finali kimiz kalsak ben sonra adam öldürürse ben. Olsa ben dalmadan bu video sıksın. Ne var hemen sen en şeyde bitmesi kaldı. Dur kellesin da ne var kaldı bir satır da kırda. Ben yemeği attı biraz. Best arkası yokumdu. Diyan diyan varymış varymış. Cookie istiyorsan. Evet. Demeli hanı o. Bunu al. Sonra. Get al onu. Get al onu. Yumrukla öldürelim seni.
Yaxşı, yaxşı, azdanım qalıb, azdanım qalıb. Allah azdanım qalıb, oxuya. Adamın şeyinə, sən olta atardım, gələk. Oha, adam planı seçdi. Kəsəli. Adamla team olacaq. Nə tər adam? Team, team, team. 1, 2, 3, gold napliyə dal. 1, gold napliyə. Dal, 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 dal. Oha, 3 sən tapın aldı mı? Gold napliyə, gold napliyə. Yorum deyədim mən. Oha, diamond qızı var adam. Sənin qaşaqışdığımı sanmında. Yola, tez ol, tez ol. Hızla. Doğru, o öldü. Dalırıq, üç tane dalırıq. Kendini satacak. Öldürüp. Rekt atıya adam sana. Rekt atmadı. Rekt atmadı. Bir canım kal, bir canım kal, bir canım kal, bir canım kal, bir canım kal. Kendini satacak. Ama yaxşı bir oyun oldu dostlar. Mən yolu için teşekkürler. Videoyu like atmağı, abone olmağı. Ne olun? Sağ olun, salamat.